Pasif geçsin, çekini yıksın, işi pulunu yıksın, zamanında 500 bin tükkan satsın, ayda 10 bin alsın, onları eləsin. Yusuf məsciddə gəlib mənə deyə bilməz ki, bunu belə elə, bunu elə elə. Yusuf məsciddə tikmir, məsciddə bax bu cəmaat tikir, bax bu, bax, bax bu Hacı Seyran tikir, bax şəhid atası tikir. Biz 22 ildir o məsciddə ancaq və ancaq devləti təbliğ edirik, devlətçiliyi təbliğ edirik, vətəni sevməyi təbliğ edirik. Bir dənə şəhidimiz var, 3 dənə qazı, mənim işçilərim 3 dənə işçim. Dəmir yumruq sərkərdəm, cənab prezident İlham Əliyev, əmir verən kimi ki, müharibədə 3 dənə işçi balalarını qoydu, Allahın umuduna çıxdı, getdi. Mən onların ikisinə ev tikmişəm, birini köçürtmüşəm, biri də inşallah ki, tikirəm, yarımçıq qalır. Dəfələrlə onları istəyiblər ki, apararlar ora bura, narazılıq, qazıdır ki, ya. Sən vururum. Vurmayın, burada bilməz axı. Burada bilməz onları. Mən öz işçilərimə demişəm ki, Allaha görə gedmişsiniz, inşallah ki, Allah hər şeyimizi düzəldəcək, mən də kömək olacağım. Bir dəfə Yusuf mənim qapımı açmayıb. İndi mənə deyir ki, Hacı Rasim, get bu uşağın evini remontu, özün bilərsən. Mənim mübarizəm məsciddə kimin namaz qılması, kimin qılmaması deyil. Mənim mübarizəm bilin ki, Yusuf Qədimbəylinin o məsciddə fironluğunun sonunu gətirsin. Devlətimdən xahiş eləmişəm ki, gəlsin. Bura aydınlıq gətirsin ki, bu onun mülküdürsə, mən ora gəlməyəcəm. Gedib çöllərdə namazını qılacağam. Mənim məscidin içində onun qoçuları və onun polisi, bax bu günə salaraq şalvarımı çıxarda-çıxarda saat 11-12 radələrində kameranı silməsinlər. Görün onlar məni orada təxribata nə qarparmaq istəyirlər, mən təxribata getmədim.